Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 25A. Bugünkü dərsimizdə biz Peyğəmbər sallallahu aleyhi və səlləm üçün edilən duanı öyrənəcəyik. Və bugünkü dərsin sonunda biz sizinlə Quranda təxminən 28250 dəfə təkrarlanmış 100 sözü bilmiş olacağıq. Allahumma salli ala Muhammed və ala ali Muhammed. Ey Allahım, Muhammedə və onun ailəsinə salamatlıq ver. Ey Allahım, salamatlıq göndər A.E. Muhammed və A.E. Muhammedin ailəsi. Peyğəmbərimizə effektiv bir dua edə bilmək üçün onun İslam uğrunda verdiyi qurbanları yadımıza salmalıyıq. Əgər biz Məkkədən kənarda və İslam gəldikdən 14 əsr sonra müsəlman ola bilmişiksə, bu, Muhammed sallallahu aleyhi və səlləmin və onun verdiyi qurbanlar sayəsindədir. Beləcə gəlin onun həyatından bir hadisəni xatırlayaq. Bütün gün ərzində etdiyi İslami dəvətdən yorulmaq əvəzinə, o axşam vaxtı da qəbilələrə dəvət üçün gedərdi. Beləcə biz düşünməliyik ki, bəlkə də İslam bu qəbilələrdən biri vasitəsilə bizə gəlib çatmışdır. Buna bənzər yollarla onun verdiyi hər qurbanın effektini üzərimdə və həyatımda hiss edə bilərəm. Bəs bu yaxşılıqların əvəzində mən Peyğəmbərimə nə edə bilərəm? Onu evimizə qonaq olaraq dəvət edə bilmərik, hədiyyə də göndərə bilmirik. Heç bir şey. Ancaq mən onun üçün yalnız və yalnız dua edə bilərəm. Bir məsələ var ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onsuz da hər bir halda Allahdan mükafatlar alacaqdır. Biz onun üçün dua etsək də, etməsək də. Əslində onun üçün dua etmək bizim özümüz üçün bir şərəfdir. Və bunun qarşılığında biz də mükafat əldə etmiş olacaq. Peyğəmbərimizə salavat gətirən hər bir kəs qarşılığında mükafat olaraq 10 savab qazanmış olur. Allahummə, ey Allahım. Salli, salam, rəhmət, ibadət mənalarını verir. Bu söz salah sözündən gəlir. Ancaq salli alə sözü burada salamatlıq göndər deməkdir. Yəni, ifadə edildiyi cümləyə görə buradakı məna dəyişir. Beləliklə, salli alə Muhammed, Muhammedin üzərinə salamatlıq göndər deməkdir. Daha aydın izah edər isə, salli alə, ey Allahım, ona rəhmətini göstər, ona qarşı mehriban ol, adını ucalt, məqamını uca tut deməkdir. Və alə əli, və ailəsinin üzərinə. Əli iki mənada işlənir. Ailə və davamçılar. Əhl sözü isə yalnız ailə deməkdir. Odur ki, Əli Muhammed, Muhammedin ailəsi və ya davamçıları deməkdir. Buradakı mesaj belədir. Ey Allahım, Muhammed sallallahu aleyhi və səlləm bizim üçün olduqca çox şeylər edib. Onun əvəzini ödəmək üçün heç bir şeyimiz yoxdur. Onu yalnız sən ən gözəl şəkildə mükafatlandıra bilərsən. Dedik ki, Əli iki mənada işlənir. Ailə və davamçılar. Əgər ikinci mənanı da götürmüş olarıqsa, o zaman bu dua bizim üçün, yəni onun davamçıları üçün də keçərli olar. Bu dərslik də bu qədər. Bütün dərslərə baxmaq üçün YouTube-da Bəyinə kanalına keçid edin və abunə olmağı unutmayın. Növbəti dərslərdə görüşənə dək və səlamu aleykum.